Xalq artisti Naibə Allahverdiyevanın əri tərəfindən döyüldüyü iddia edilib. Yeni Sabah az xəbər verir ki, Art telekanalında yayınlanan Elgizlə izlə verilişində qonaq olan sənətçi bu barədə danışıb. Belə ki, verilişə gələn şikayətçilərdən biri həyat yoldaşının onu döydüyünü deyərək dileylənib. Verilişdə ekspert qismində iştirak edən Allahverdiyeva isə ona bu sözləri deyib, biz dünya görmüş insanlarıq. Başa düşürəm ki, bir dəfə qalxan əl yenə daha çox qalxacaqsən. Bu faktın şahidi mənəm. Çox belə hadisələr gəlib başıma. Mən bunları çox gözəl bilirəm, çünki bir ömür yaşamışam. Bilirəm bu şeyləri sözləri ilə davam edib.